Fəqan, harda var belə ideal çeşka? Bəli, sizlərə şəhərdə sayılıb seçilən bir avtomobil təqdim edəcəyik. Avtomobilimiz Mercedes C-klassdır. 2000-ci ilin Mercedes C-klası. Ümumi avtomobil təqdim edək. Yəni nə var, nə yoxdur, bax açıq-aydın sizlərə təqdim olunacaq. Gördüyünüz kimi bax arxa kolonkasına kimi var. Xorxoru pultla idarə olunur dostlar. Yəni bunlar hələ az deyil. Gəl bəri. Kosmetika ehtiyac yoxdur. Vuruq udarına qəşənglə söhbət edəməz. Bahalı disklərdir. Gördüyünüz kimi bax tam yaxından göstər. Salon dəri salondur. Möhtəşəm bir salonu var avtomobilin. Arxa hissəsini bax kolonkalarını da bir dənə təqdim elə. Gördüyünüz kimi yəni avtomobilə çox pul qoyulub dostlar. Yəni bu pulun qarşılığında avtomobilimiz ucuz qiymətə çıxır satışa. Ön tərəfdə bir dənə təqdim edək avtomobili. Bax salon, yəni qeyd etdiyim kimi möhtəşəm bir vəziyyətdədir. Android monitoru var, arxa görüntü kamerası var, 4 podiyomnikləndir. Lükuna kimi avtomobil işləb bir vəziyyətdədir. Kondisioner, PTN hər bir funksiyası işləb bir vəziyyətdədir. Avtomobilimiz təcili olaraq satılır. Bir dənə ön tərəfdə təqdim edək. Bax bu disklərin möhtəşəmliyi, yəni nəyə desən dəyər. Ön tərəfdən bir dənə təqdim edək avtomobili. Möhtəşəm bir Mercedes C-Class təqdim olunur dostlar. 2000-ci ilin 2.8 motor Mercedes C-klası 11.900 manata. Yəni bu qiymətə, yəni belə bir avtomobil tapan məs dostlar. Ünvanımız Köhnə Günəşli Ucuz Avtosalon. Yəni harda var bu qiymətə?